Salam, sabahın xeyir, hörmətli Dədələ Əsgər qrupunun üzvləri. Hamınızı salamlayıram. Bugün bazar gündür. Sizə xoş istirahətlər arzu edirəm. Bu günləri ənənəmizə sadiq qalaraq qrupumuzdakı şairlərdən biri Tofiq Abdullayevin şeirlərinə baxacağıq. Tofiq müəllimin istədiyi şeirlərini paylaşa bilər. Mən də paylaşaram ki... Tofiq müəllimin şeirlərinə münasibətimizi bildirərik. Çox sağ olun. Əziz dostlar, əziz qrup üzvləri, bir də mən etiraf edeyim ki, mən şair deyiləm. Üstümdən yük atıram. Məlumat üçün elə belə bir balaca məlumat verim. Özünüz bilirsiniz ki, Basarkeçər rayonunun aşağı Şorca kəndində doğulmuşam. Daşkənd orta məktəbini bitirmişəm. Müəllimimiz rəhmətli Qoşunalı müəllim, Alqayt müəllim olubdu. Poeziya meyilli olmuşam. O vaxt ilk şeylərim Basarkeçərdə Bolluq uğrunda qəzeti vardı. Orada çıxdı. Sonra Azərbaycan gəncləri qəzetində çıxdı. Sonra Ədəbi Ravan Almanax var. Orada şeylərim çıxdı. Biraz həvəskar idim. Sonra da nəsə məni bu dövlət qulluğuna gəldim. Ondan sonra bir də ki, bəzi şairlərin, nə bilim, dahiləri şeylərini oxuyandan sonra şeir yazmağı biraz azaltdım. Amma bugün də davam edirəm. Bu şeirləri yazmaq mənə nəyə kömək oldu? O vaxt jurnalistikə mən imtihan verəndə məni qəbul eləmədilər ki, sənin yaradıcılığın varmı? Yaxşı ki, o qəzetlərdən, o nə bilim, o jurnallardan o kəsib saxladığım şeylər mənim köməyimə çatdı. Jurnalistikanı qutarmışam. Belə də yenə deyirəm, mən şair deyiləm. Amma qrup üzvlərindən nə xahiş edirəm? Həddindən artıq mən tənqidi çox sevən adamam. Şeirimə çox sağ olun, dəyər verifdi, Araz müəllim, vaxt ayrifdi, gün ayrifdi. Şeirlər çoxdur, ata bilərəm, amma çox xahiş edirəm, mənim şeirlərimə tənqidi yanaşın. Tənqidi yanaşsanız daha da mənim üçün xoş olar. Bilərəm ki, bu şeiri siz oxudunuz. Tofiq Abdullayev gözəl şairdir. Eyni zamanda mən sevirəm ki, orta məktəbdə ona dərs demişəm, müəllim olmuşam. Və həmişə vətən yadımızdadır, dağlar bizi qoynuna səsləyir. Bir gün dedim, bir şeir yazım, Tofiqdən soruşum, görüm. O gözəl ellər, obalar, o pərvanə bulaqlar yadında qalıbmı? Sağ olsun, o da cavab yazıb. Tofiq lələ, o analı dünyamız, sazlı sözlü el yadında qalıbmı? Ruhumuzu dara çəkən hörüklər, yara məxsus tel yadında qalıbmı? Qayalardan qopub gələn sıldırım, nə gücüm var sizi dağa qaldırım? Gahdan susan, gahdan çaxan ıldırım, leysan yağış, sel yadında qalıbmı? Gədik bağlı ovçu keçmir bərədən, nur ələnmir günəş adlı kürədən, tərsə yaylağından yerli dərədən, dərdiyimiz gül yadında qalıbmı? Vətənsiz yaşamaq çətindir təhlik. İstirab, işgəncə, ömür gödəklik. Qırqovul, torağay, xınalı kəhlik. Çayır, çəmən, çöl yadında qalıbmı? Alqaydam, darxmışam biləsən. Döz qardaşım, dözümlüsən hələsən. O dağların görüşünə tələsən. Yurda həsrət əl yadında qalıbmı? Allah Alqayt müəllimə rəhmət eləsin. Mən də ona bir cavab yazmışam. Sazlı, sözlü aysinə dəftər şair. Qaçqın, köçkün, el də yaddan çıxarmı? Ruha bağlı qulaç, qulaç hörüklər, yar darayan tel də yaddan çıxarmı? Həyat yolu keşməkeşli sıldırım. Qəm içilmir, piyaləyə doldurum. Keyti dağdan yağan yağış ildırım, şaqqıldayan sel də yaddan çıxarmı? Ha bağlansa ruhum keçər bərədən, nur əskilməz günəş adlı kürədən, tərsə yaylağından, yerli dərədən, dərdiyimiz gül də yaddan çıxarmı? Qara tellə qucaqlaşan ağ sənək, bizim quzey, bizim cələb, biçənək, göy təpədə yüz rəng çalan kəpənək, uzun günü yal da yaddan çıxarmı? Topqayadan seyr edərdim çaxnağı, təşnə ilə içdiyim qıvla bulağı. O yerlərin toy düyünü, yığnağı, oba oymaq el də yaddan çıxarmı?
qibləgahım ulu göyçə torpağı, səcdəgahım Seyid Bayram ocağı, anam yatan o müqəddəs bucağı göyçə kimi eldə yaddan çıxarma. Al qayıt, düz sözün bəladır bəla, çox qanmazlar saldın sən də xalxala, deyərdin düz yola qayıt ay bala, çillələyən əldə yaddan çıxarma. Ələyi ələnmir, qalıb saxnağı, köç qaydıb, qabaq düşüb axsağı, içib doymadığım küpə bulağı, durna gözlü göl də yaddan çıxarma. Orta təpə, çətin dərə, lül qaya, həsrət qaldım şırşır bulağa, çaya, əlim çatmır, səsim yetmir tanrıya, yurtda həsrət əldə yaddan çıxarma. Yazıq Tofiq şorcasından intizar. Bu milletin göyçə boyda dərdi var. Ay yuxu görən, ay yuxu yozan baxtafar. Təndir, külfə, kül də yaddan çıxarmı? Oba, oymaq, el də yaddan çıxarmı? Durna gözlü, göl də yaddan çıxarmı? Şaqqıldayan, sel də yaddan çıxarmı? Ay, heç göyçə kimi el də yaddan çıxarmı? Göyçə kimi el də yaddan çıxarmı? Alqat müəllimlə bizim dəyişmələrimiz çox oldu. Onun bir şeiri vardı. Nə biləydim, dünya belə dünyadır. Mən də ona cavab yazmışdım ki, ustad şair sözlərini oxudum. Nə biləydim, dünya belə dünyadır. Hər bəndinə yeni çələk toxudum. Eşidənlər ləzzətindən doymadı. Nə biləydim, dünya belə dünyadır. Ağıllı dünyanı bir tələ bildi. Zamanın yükünü bir şələ bildi. Kərəmin çəkdiyini bir lələ bildi. Qara keşiş bu büsanı udmadı. Nə biləydin? Dünya belə dünyadır. Ölüm ucuzlaşıb, ömür bahalı. Dünyada qalacaq dünyanın malı. Ay üstad, ay şair, yazıq zavallı. Necə qorumusan qoru bu adı. Nə biləydin? Dünya belə dünyadır. Ömrə gələn payız dərddir, kədərdir. Əvvəli gülüşsə sonu kədərdir. Gərgədən çəkməyib sən çəkən dərdi, özünə dost bildin qəmi fəryadı, nə biləydin, dünya belə dünyadır. Neçəsi bu sirrə bir yanə qaldı, neçəsi kamını kəməndə saldı, qanana zəhərdir, qanmaza baldı, sən qəbul etmədin belə bir dadı, nə biləydin, dünya belə dünyadır. Tofiqəm dərd üzümüzdən oxunur, odumuzdan, közümüzdən oxunur, deməsək də gözümüzdən oxunur. Ağırlığı ümmanlardır, dünyadır. Nə biləydin, dünya belə dünyadır. Nə biləydin, dünya belə dünyadır. Bir dəvə də rəhmətlikdən bir görüş vermişdik. Mən biraz gec gəldim, amma biraz müəllimim idi də, mənə biraz təmbih elədi. Mən də ona bir şeir yazdım, tez də barışdıq. Ay, köyün şair, əziz müəllim. Yaranıbsan, qəlbi şişə gəlirəm. Qəlbi biraz incə idi, şüşə kimi idi. Gecikməyə başqa səbəb var idi. Üz vermişdi bir əndişə gəlirəm. Həyatı duymamış hər əqli dayaz. Qamətin pükülü, saçların bəyaz. Günahımı təsdiq eylə, sonra yaz. Salma məni, dilətişə gəlirəm. Tofiqəm, sevincim, sənsən fərəhim. Bilinmir həyatda əleyhim, lehim. Gəh hakim çağırır, gəh da müttəhim. Fikir verməsən bu işə gəlirəm. Ay köyün şair, əziz müəllim. Yaranıbsan qəlbi şişə gəlirəm. Yaranıbsan qəlbi şişə gəlirəm. Anam, səndən nigaranam. Pərişanam hər vaxt, hər an. Anam, səndən nigaranam. Göyü, yeri, ey yaradan. Harada olsan mən də varam. Anam, səndən nigaranam. Dünya dərdin çəkər oldun, övlətlərə sipər oldun, kövrək oldun, kədər oldun. Ey ürəyi dərd sər olan anam səndən, nigaranam. Həm qalxansan, həm yaraqsan, sən Tofiqə bir mayaqsan, günəş kimi bir çıraqsan, sən yandıqca mən də yanım. Anam səndən, nigaranam. Anam səndən, nigaranam. Bir bağ gördüm bağbansız, dərə gördüm kervansız, sarvansız. Tanrım köç etdi, getdi, nə eləyirəm anamsız. Dağların sinəsinə, çən gəldi sinəsinə, mən anamı istərəm. Baş qoyam sinəsinə.
Ürək qalıb vətəndə, gözüm yoldan ötəndə, anamı axtarırım dar ayaqda çətində. Gecələr, lal gecələr, qəmə yoldaş gecələr, anamsız yatamıram, anam mənsiz gecələr. Eləmə, yaramsızlar, qəlb ağlar yaramsızlar, anasızlıq dərdini bilərlər, anasızlar. Yaman tez tərk etdin məni ayana, ürəyimə dağ çəkdim, məzara indim. Bu gecə mən səni yuxuda gördüm, ancaq nə danışdı, nə də ki dindim. Pəncərəm önündə dayandı, baxdı, səmada nur saçıb bir ulduz axdı. Yoxluğun qəlbimi yandırdı, yaxdı, ay Əzrail, sən də yaman sevindin. Bəxtəfər başına, ay qara torpaq, qoynuna köç etdi parlaq bir çıraq. İsti yuvamızı harda arayaq, tək mənim anam yox, bütün elindir. Tofiq keçmişini salır yadına, yanır sənsizliyin yaman oduna. Bəlkə ruhum çata mənim dadıma, bu gecə mən səni yuxuda gördüm. Ancaq nə danışdın, nə də ki dindin, ancaq nə danışdın, nə də ki dindin. Ölkədə gəlib yurtda qalan təndirimizə düşür, anamın təndiri. Yenə xəyalımda köhlən at olub, çapıram gah dağa, arana sar. Gör nələr söyləyir, gör nələr deyir, anamın bəmbəyaz, düma saçları. Keçib boğazımız sıyrım kəndirə, dərdimiz bəllidir, dərman tapılmır. Göyçəmizdə qalan qərib təndirə, ay oğul, gör neçə illərdir çörək yapılmış. Bu uzun uzadı ömür yolunda, anamla qoşaca çalışıb təndir, ələ düşməyəndə çaxmaq əvəzi anamın əlinlə alışıb təndir. Təndirin tüsü çıxanda başdan, anam gözlərinlə su çiləyirdi, küt gedən kündəni ovutmaq üçün ərköyün təndiri şillələyirdi. Zümzümə bayatı söyləyən anam, hərdən taleyindən bəlkə deyinib, başını bir kəsə əyməyən anam, təndirə çatanda min yol əyilir. Qurban olum ətəyinə, yerinə, yelləndikcə kökələri pişərdi, qurban olun külfəsinə, külünə, təndir bizə aləm edir, bəşər. Qərib yurtda, qərib qalan təndirim, öləziyif bəlkə çoxdan sönüftü. Təndirin başında ötən günlərim, yaddaşlarda tarixlərə dönüftü, biləsən, ay anam. O qərib təndir, mən yazıq Tofiqi də dərdə salıbdım. Sənə qurban olum, ay sıyrım kəndir, ümidim pənahım sənə qalıbdır. Ümidim fənahım təkcə sənə qalıb. Məlumat üçün deyim ki, bu şeirin qəribə tarixçəsi var. Bu şeiri mən yazmışdım, yalan olmasın, bir 20 il bundan qabaq. Sonradan mənə dostlarımın bir ikisi dedi ki, bəs bu şeir internetdə var. Səlyandan dedilər, bir xanım da belə bir şeir yazıbdı. Mən maraqlandım, valla o xanımı tapa bilmədim. İndi yaxınlarda soruşdum, yenə dedilər ki, bəs o xanım rəhmətə gedibdi. Allah ona rəhmət eləsin. Həqiqətən də ruhu şad olsun. Zərər yoxdur, ola qoy şeir ona, onun olsun. Söhbət ondan gedir ki, şeir əsas ortada olmalıdır, kiməsə toxunmalıdır. Şeir sandıq arxivi olmamalıdır, sandıqda qalmamalıdır. Amma bilmirəm, indi Səlyanda zaten o təndir nətər idi, bizdə Göyçədə təndir yerdən idi. Anam elə həmsə yazıq əylərdi, qalxardı o təndirin başında. Təndir də oradan da bizə bir cənnət idi, elə bir gən ki. Uzun müddət onun istisinə oturardıq, kürsü deyirlər. Yəni, təndiri yaşayan adamlar, külfəni, külü görən adamlar onu bilə bilərlər, nə bilim valla. Qəfil yuxuya getdi. Dünyadan azdım, itdim, layla səsi eşitdim, anam yadıma düşdü. Elə bil gözə gəldim, düşdüm birizə gəldim, dünyaya təzə gəldim, anam yadıma düşdü. Bir qocanı haqladı, yarı yolda saxladı, onu tez qucaqladı, anam yadıma düşdü. Qurudum dodaq kimi, söndüm od ocaq kimi, və
Ehbarladım uşaq kimi anamla. Qonaq getdikə baxdı. Bir ana bizə baxdı. Arxamızda su attı. Anam yadıma düşdü. Narın yağış yalırdı. Bacım inək sağırdı. Birdən məni çağırdı. Anam yadıma düşdü. Zirvəni haça gördü. Dağları uca gördü. Nurani qoca gördü. Anam yadıma düşdü. Kim xətrinə dəymişdi, anlamadım nə işdi, dünya tamam dəyişdi. Anam yadıma düşdü, hey başına dolandı. O oldu sevgi, andım dünyanı ana sandım. Dünyanı ana sandım, anam yadıma düşdü, dünyanı ana sandım. Anam yadıma düşdü. Anam yadıma düşdü. Anam yadıma düşdü. Qoruyun. Bu dünyanın gəlhəgəli yaxşıdır. Özünüzü getə-getdən qoruyun. Var dövlət insanın bəxti naxşıdır. Ədaləti var dövlətdən qoruyun. Qaçın namərd dostdan, şərdən, kələkdən, qəlbi iblis olan üzü mələkdən, qorunun tərsinə əsən küləkdən, dostu belə fəlakətdən qoruyun. Çox da arxalanma vara dövlətə, yalancı sevgiyə, boş səadətə, hörmət elə evdə, ana övrətə, ar namusu cəhalətdən qoruyun. Tofiq, sən də yaşa belə dolursan, yarpaq tək saralır, gəx də solursan, kədərlənir, hərdən peşman olursan, yaxşı dostu xəyanətdən qoruyun. Bu dünyanın gəl-həgəli yaxşıdır, özümüzü gedə-getdən qoruyun. Bir xəbər yox qürbət eldən, bu payız da belə gəldi. İncik düşüb durna teldən dedi taleyim belədir. Bu payız da belə gəldi. Agah olun ey dərdlilər, dərdi çəkənlər bilirlər. Yerində mi bizim ellər daş kəsək ləl gövhərdir. Bu payız da belə gəldi. Mən dərdliyəm göyçə elim, axır gözdən qan yaş selim. Gönçə qaldı göyçə gülüm, açılmadı pöşələndi. Bu payız da belə gəldi. Xəbər yox gəlib gedəndən, mətləb qanıb dərd biləndən, perik düşüb vətəndən, sonalar gölə gəlmədi bu payızda, belə gəldi. Deyanar mı piltə yağsız, vətəndə vətəni dağsız, ey Tofiq qaldın, sən şorcasız. Ay, bu nə aydı, bu nə ildi, bu payızda belə gəldi, bu payızda belə gəldi, bu payızda belə gəldi. Tanrım, qaytar məni yurt yerinə. Qaytar məni yurt yerinə, ya daş elə, ya quş elə. Ulyaram qurt yerinə, xarabamda bayquş elə. Allah, qaytar məni uşaqlığa, xatirələr dönsün geri. Mən qor olub ocaqlığa, yandıraram göyü, yeri. Qaytar məni yurt yerinə, ya daş elə, ya quş elə. Ulyaram qurt yerinə, xarabamda bayquş elə. Qaytar məni o günlərə, qaytar məni o illərə. Qaytar məni özümüzə, qaytar məni göyçəmizə, ay Allah, qaytar məni yurt yerinə. Ya daş elə, ya quş elə, elə ulyaram qurt yerinə, vallah, xarabamda da bayquş elə, xarabamda bayquş elə. Dumanlar yolumu kəsəydi mənim, ömür yollarına mayaq olaydım. Küləklər başımdan əsəydi mənim, söykənib dağlara bir dağ olaydı. Olaydım qartalın üstü yuvası, qartalsız zirvənin nədir mənası? Yalçın qayaların əlvan boyası, əlçin vurutlara qucaq olaydım. Cığırlar, ləpirlər itdi dağlarda, görəsən gəncliyim qalıbdı harda, şəvə saslarımı ələndi qarda, pərişan tellərə daraq olaydım. El köç üstümdən köçəydi mənim, qəndən köynəyimi biçəydi mənim, gələnlər suyumdan içəydi mənim, dağın ətəyində bulaq olaydım. Tofiqəm zirvədə qartallaşaydım, sevincdən fərəhdən aşıbdaşaydım, o qürbət ellərlə qudaqlaşaydım. O günlər ömrümə sola olaydı, o günlər ömrümə sola olaydı. Qalan dünyadır. Ey dünyaya yalan deyən insanlar, yalan bizik, dünya qalan dünyadır. Çoxların dənlikdə üydür, dən tək, gah boşalan, gah da dolan dünyadır. Yalan bizik, dünya qalan dünyadır.
Gözəl tək nazlanır, o qəmzələnir, dondan dona girir, o təzələnir, hərdən qoca ilə də o məzələnir. Adı qoca özü cavan dünyadır, yalan bizik, dünya qalan dünyadır. Məşğul olur, özü öz işindədir, asta gəlir, gedir, gedişindədir, tamahkirdir, iştahı dişindədir, heç kəsə verməyən aman dünyadır, yalan bizik, dünya qalan dünyadır. Tofiqin dərdləri başından aşar, qəlbi cavanlaşar, ağlı yaşlaşar, vaxt gələr dünya ilə o da vidalaşar, etibarı yoxdur, yaman dünyadır. Biz gedər ki, dünya qalan dünyadır, yalan bizik dünya qalan dünyadır, yalan bizik dünya qalan dünyadır. Mənim o dağlara yazığım gəlir. Yuxu ərşə çəkil, gəl yatma, oyan. Fırlanma ey dünya sən, dayan bir an. Bir yanı sıldırım, bir yanı yarğan, yoxdur o dağlarda bir iz, bir ləpir, mənim o dağlara yazığım gəlir. Qoyununa bir cığır bir iz gəlməyir, yanına getməyə bir üz gəlməyir, tarazlığı itib heç düz gəlməyir. Pərsəngi olmağa acığım gəlir, mənim o dağlara yazığım gəlir. Ümidim var, qayıdacam, görəcəm, ey sizli qabulaqlar, sizi öpəcəm, elə bilməsəlsizliyə dözəcəm, o dağlar nə çəkir, tənhalar bilir, mənim o dağlara yazığım gəlir. Lalkar olub, dinmir sərt qayaları, oynaşmır, kişnəşmir kəhər atları, bədbilləşib uçmur qıy qartalları, o dərdlər, o kədər, o dərdlər, kədərlər bağrımı dəlir. Mənim o dağlara yazığım gəlir, mənim o dağlara yazığım gəlir. Hani ulduzum ayım, hani köpüklü çayım, vətən harayım, hayım əlim uzana qaldı. Nə yay gördüm, nə də yaz, qayğı milyon ümit az, dərin olsun ya dayaz, quyu qazana qaldı. Həzin əsmir bu külək, nə gül bitir, nə çiçək, elin dərdini çəkmək dağda ozana qaldı. Əlim yetmir vətənə, bu qəm haçan ödənə, rəhmət qurub gedənə, lənət pozana qaldı. Mən Tofiqin qəm taxtı, yana dönüb nə vaxtı, bu taleyi, bu baxtı, insaf yazana qaldı, insaf yazana qaldı. İnsaf yazana qaldı. Uşaqlığım ayaq izi görsün ocağında qaldı. Bəxtimin zöhrə ulduzu tərsə yaylağında qaldı. Dəryazla ot pişdiyim gün, bir gözəli seçdiyim gün, eşq badəsi içdiyim gün qıvla bulağında qaldı. Bilənmədim diləyini, oxumadım ürəyini, öpdü nərgiz çiçəyini, ləçək dodağında qaldı. Yığdım dəymiş çiyələyi, göyçə sultan quşəbbəyi, oxudum sarı köynəyi, bəlkə qulağında qaldı. Göyçə mənə süfrə sərdi, gördüm çəmən çiçək zərdi, gülə-gülə qatıq verdi, gözüm qaymağında qaldı. Tofiq harayla elləri, artdın qara telləri, ömrümün xoşbəxt illəri, sorcanın dağında qaldı, sorcanın dağında qaldı, sorcanın dağında qaldı. Dağlar, uşaqlığım sizdə qaldı, nə elədiniz bilim dağlar, baş aşmadım bu nə haldı, ötdü ayım ilim dağlar. Kimə deyim ərzi halım, yox oldu dövlətim, malım, harda qaldı cah cəlalım, zəngin obam elim dağlar. Bu nə işdi, bu nə sovdu, şəvə saçlarım qırovdu, ömür ki var, bu bir ovdu, tətiyində əlim dağlar. Min musat var boyasında, ismətində, hayasında, gözüm qaldı qayasında, ətəyində əlim dağlar. Qartalların qıy verirmi, quzğunlara pay verirmi, qayalardan hay verirmi, gür şəlalən, selin dağlar. Tofiq qaldı diləyində, zəncir olan biləyində, dəliqanlı küləyində, daranaydı telim dağlar, uşaqlığım sizdə qaldı, nə elədiniz bilim dağlar. Neylədiniz, bilim dardı. Bu dünya, vaxt vardı çağlayan coşan bulaqdı, məni damcı damcı sordu bu dünya. İndi başa düşdüm, indi anladım, fağra qurulmuş tordu bu dünya. Çopur qayalara iz qoya bilir, sönmüş ocaqlara köz qoya bilir, hamının üstünə göz qoya bilir, mənə də çatanda kör dünya. Qəmli dodağında bir nəyə dönüb, ömürdə quzeyə, güneyə dönüb, kiminin dilində giləyə dönüb,
kiminin qolunda zordur bu dünya. O ağız seçməyir, qaranı görmür, daş atıb başını yaralı görmür. Adam var, ölüfdür, gör onu görmür. Mənə diri diri gördü bu dünya. A dostlar, çıxılmaz dərdimi neyim? Namert qollarımı gərdimi neyim? Görmür özü boyda dərdimi neyim? Valla kör olubdur, kördü bu dünya. Qəmli taliyimin sonu görünmür. Sellənir gözyaşım, axır silinmir. Elə hey yanıram, dərdim bilirmir. Mənə od alovdur, qordu bu dünya. Balalar, övladlar, dost zamanatı. Qəlblərdə yaşasın, qoy tofiq adı. İllər bəd gətirdi, pis zamanadı. Tələni mənə də qurdu bu dünya. Məni də beləcə yordu bu dünya. Məni də beləcə yordu bu dünya. Dostum Qılman İmana. Şair Qılman, ömrün ixtiyar çağı. Vətən axtarıram, el axtarıram. Mən yenə tək sıxır, divarlar mən çəmən axtarıram, çöl axtarıram. Yollarım bağlanıb, meydanım dardı. İstidən dodağım cadar cadardı. İstəyim keytidən bir əlçim qardı, leysan axtarıram, sel axtarıram. Lədnətə gələydi belə dövranı, güldürdü üstümə dostu, düşmanı. Deyirli dərənin dumanı hanı göy, kölgəyə girməyə kol axtarıram. Yol uzundur, doloylanma, kəsmə gəl. Əl mənimdir, ətək sənin kəsmə, gəl. Dostlar dönüş çıxdı, sənsə küsmə gəl. Başıma tökməyə kül axtarıram. Aşına olan qoyuna bax, burada bax. Qərib qalan vətənə bax, yurda bax. Fələk verən dərd üstündən dərdə bax. Dəvələr çəkənməz, fil axtarıram. Kəkotu dəmləmə, dəmə düşməsən. Arzumdur kədərə qəmə düşməsən. Ay, dərdin alın, bəmə düşməsən. Bən məni bezdirib zil axtarıram. Tofiqəm meyil etdim şeir yazmağa, fala baxdırmağa, yuxu yozmağa, qərib taliyimlə məzar qazmağa. Külün axtarıram, bel axtarıram. Külün axtarıram, bel axtarıram. Dumanlar yolumu kəsəydi mənim, ömür yollarına maya qulaydı. Küləklər başımdan əsəydi mənim, söykənib dağlara bir dağ olaydı. Olaydım qartalın üstü yuvası, qartalsız zirvənin nədir mənası? Yalçın qayaların əlvan boyası, əlçin vurutlara qucaq olaydım. Çığırlar, ləpirlər itdi dağlarda, görəsən gəncliyim qalıbdı harda, şəvə saslarımı ələndi qarda, pərişan tellərə daraq olaydım. El köç üstümdən köçəydi mənim, qəndən köynəyimi biçəydi mənim, gələnlər suyumdan içəydi mənim, dağın ətəyində bulaq olaydı. Tofiqəm zirvədə qartallaşaydım, sevincdən fərəhdən aşıb daşaydım, o qürbət ellərlə qudaqlaşaydım. O günlər ömrümə soraq olaydı, o günlər ömrümə soraq olaydı. Xəyalın dağlar qoynunda yarpızlı dolğa bulayır, orada qalan sənsiz yurdun arxasınca qurt olayır. Evi virən qalan anam, könül evi talan anam. Eyvanda qalan kitabı indi külək varaqlayır. Sən dərəyə inən yerdə hələ də bulaq ağlayır. Evi virən qalan anam, könül evi talan anam. Yollar uzun, vətən uzaq, bu dərdi yollara yazaq. Haçan tutsaq əldə yaraq. Qələbədən gələr soraq, evi virən qalan anam, könül evi talan anam. Bir gün köçün dönər geri, ürəyində yanıq yeri, yurt üçün susuz dodağın oxuqay deyib öpər yeri, evi virən qalan anam, könül evi talan anam. Əlimizdən düşsə silah, dillərimiz deyəcək ya, yurda ancaq ordu pəna, didərginlik ağır günah, evi virən qalan anam, könül evi talan anam. Ey vüqarlı qoca dağlar, ey əl çatmaz qoca dağlar, anam göyçə deyib ağlar, evi virən qalan ana, könül evi talan ana. Hər günahı sənin üstə yıxırıq. Döz bunlara, döz qadası a dünya. Bəmə düşür, gah zilinə çıxırıq. Düzəlmirik biz qadası a dünya. Hərdən günahları səndə görürük, hərdən ünvanına böhtan deyirik, hərdən meyxoş olub səni sevirik. Bu da bizik, biz qadası a dünya. Səndə də az yoxdur, özün bilirsək.
Kurursan kocaya nemli gülürsen, lazımsa üyüdüp udup yeğirsen, hiç koymursun iz gadası a dünya. Sen bana nağılsan nağıl a dünya. Ben de hardan olsun ağıl a dünya. Seni tarımar ol dağıl a dünya. Bu da sözlü söz gadası a dünya. Sabirlisen döz gadası a dünya. Sabirlisen döz gadası a dünya. Hara gedirsiniz deyin ayırlar. Saçıma dən töküb məndən xəbərsiz. Barı sadi olun ay qrov tellər, kəhər tək çapırsız, yəhər, yüyənsiz, ay gəlsin illərim, hara gedirsiniz. Dərdim üstə dərdi gətirmə barı, vəfasız dünyadır ömür, gün, yarı. Kal tökülüb, yox bəhrəsi, yox barı, ömür mü sürdünüz barsız, bəhərsiz? Ay gençli illerim, ara gelirsiniz. Hansı günüm çatar öten günlere, sesim yetmez feryatlara, ünlere. Baş koşmayın fitnelere, kinlere, yoksa siz de sabırsızlık edirsiniz. Ay gençli illerim, ara gelirsiniz. Tofik boş bir kefes, sen öteri kuş. Sensiz efsaneyem, bihuşam, bihuş. Yaşadım hayatta mühnetlere tuş. Böyle geldiniz, böyle gittiniz, habersiz. Ay gençli illerim, hara gedirsiniz? Ay gençli illerim, hara gedirsiniz? Deyir, kız. Kız koynunda beslediğin o nedir? Ya heyvadır, ya şamama, ya da nar. Yazık yazık boylanıram kenardan. Tamsınıram, ya da düşür, ya da nar. Şamamanı yetirə bilməz hərsinə. Müşk əmbər qoxu verər tərsinə. Yazı yazan həmişə yazır tərsinə. Qorxuram ki, qismət ola ya da nar. Nadan gəlib o bostana girməsin. İmkan vermə, gönçə gülü dərməsin. Pünhan saxla, onu heç kəs görməsin. Yadlar gəlib o bostana dadanar. Qara tellərini töktün yana sən. Ya hürüsən, ya mələksən, ya nəsən. Səni görüm eşk oduna yanasan. Şirələnib, onda gələr dadanar. Qurban olum dərdi qanan yara mən, müştəriyəm, yar qoynunda nara mən. Şirələnsə nar olacaq yara mən, bəlkə Tofiq bu dünyadan dadanar. Qız qoynunda bəslədiyin o nədir? Ya heyvadır, ya şamama, ya da nar. Ya heyvadır, ya şamama, ya da nar. Dənizdə cüt gözəl gördüm, heyran oldum birisinə. Dərt məndədir, dərman onda, biri ləbdir, birisinə. Gözəl əndam mina gərdən, görməmişdim beləsinə. Hardan çıxdı görən hardan, mən nə deyim beləsinə? O dünyanın uçağına, o cənnətin bucağına, ey Tofiq gələ qucağına, sinə-sinə bir sinə, dənizdə cüt gözəl gördüyüm, heyran olduğum birisinə. Belələr də var, ey Salman müəllim. Təbii ki, nə bilim, bəlkə də yaşımıza uyğundur, uyğun deyil. Poeziya da, poeziya. Nəsə bu, Aqil müəllimcədə çox həmşə, güclü tənqidçi də axı. Rəşim əlim deyir, boğazım ağrıyır, başa düşdüm. Bir də dönə-dönə təşəkkür edirəm bütün qrupumuzun yaradıcılarına, zəhməti olan hər bir kəsə. İstər Hacı Abbas olsun, təbii ki, Xətai müəllim olsun. Qrupda iştirak edənlərin hamısına təşəkkür edirəm. Doğrudan da bu qrup yaranandan sonra biz də biraz poeziya meyilləndik. Poeziyanı xırdalığınla o, nətər deyim, bütün o Dədə Ələsgərin gələcək nəsillər üçün də onsuz da qalır. Nə qədər xırdalasaq da, nə qədər hələ də möcüzə kimi qalır. Hər birinə təşəkkür edirəm bu Dədə Ələsgər qrupunun bütün üzvlərinə. Allah var eləsin hamısını. Çox möhtəşəm il oldu. Gözəl tədbirlər keçirildi. Yəqin ki, belə də davam edir inşallah. Üç möcüzə ürəyimə şübhə salır. Bir yer, bir göy, bir də qadın. Üç möcüzə ürəyimi məndən alır. Bir yer, bir göy, bir də qadın. Yerin sirri olub bəlli. Göyünkü də bir təsəlli. Öyrənsək də dönə-dönə göyü, yeri. Açılmayır nədənsə qadın sirri. Açılmayır nədənsə qadın sirri. Xanımlar sirri xudadır. Ən azından hamısı anadır. Dünya özü də anadan doğulubdur. Yenə deyirəm, nə bilim, bu tənqid kimi qəbul eləməsinlər.
Anasız beşeriyet yoktu. Ha, o bir deyim var, deyir, torpağı göğün yer, taşı ağlayar. Kiminse evinin çırası yoktu, tek birce Allah'a yazığım gelir, deyirler Allah'ın anası yoktu. Benim yaradılığımda üç en çok mevzuya üstünlük vermişim. Bir haksızlıktı. Tabii ki her bir genç gibi sevgi, mühabbet, vətən həsrəti. Bir de ben anama çok bağlı olmuşam. Həmişə anam hakkında çoxlu şeirler yazmışam ama bu şehir de hanımlar kimi kabul edemezler. Yine deyirəm, hanımlar sirri xudadır. Hanımlar möcüzədir. Onlar anadır. Onlar bizim arxamızdır, dayağımızdır, şərəfimizdir, ləyaqətimizdir. Her şeyimizdir, her şeyimiz. Ona göre de hanımlar, grupta olan hanımlarımız inciməsinler ki, bu ne demekdir? Həsən Mirzənin dərdimi şehrinə bir cevap yazmıştım. Dert tükənən deyil ay Həsən Mirzə, nə qədər desən də elə dərdimi. Yuxu deyil durub tezdən deyəsən, axan suya daşqın selə dərdimi. Mən kime söyləyim belə dərdimi? Ömrümün baharı yayı bilinmir, fələyin sovqatı payı bilinmir, mənim dərdlərimin sayı bilinmir. Söylədim sazdakı telə dərdimi, axan suya daşqın selə dərdimi. Qəlbimdən gözümü axır qəm kədər, eşitsin obalar, eşitsin illər, dərdi ancaq dərd çəkənlər bilirlər. Bəs mən kimə deyim belə dərdimi? Axan suya daşqın selə dərdim. Kədərdən bu sinəm oyma oymadı, çərx fələk göz açmağa qoymadı. Mən göyçədən göyçə məndən doymadı, qəflə qatır çəkməz şələ dərdimi. Mən kimə söyləyim belə dərdimi? Onsuz da düşmüşəm mən dildən dilə, gözümün yaşları dönübdür selə. Çapardı dərdlərim belədən belə. Açım söyləyim mi çölə dərdimi? Axan suya daşqın selə dərdimi. El yolunda ağlayan göz kör oldu. Həsən Mirzə dərd deməkdən yoruldu. Mən yatdığım yorğan döşək qor oldu. Söylərəm külfədə külə dərdimi. Şadarada xəlbirdə ələ dərdimi. Tofiqin də dərdi Həsən dərdidir. Dərələyəz göyçənin həm dərdidir. Tribunalar sənin əlində idi. Qaldıra bilərdin zilə dərdimi. Mən hardan söyləyim belə dərdimi. Axan suya daşqın selə dərdimi. Zərməli, bu Həsən Mirzəni tanımış olardı. O vaxt deputat idi. Bilgətə sanatoriyada bundan rastlaşdıq. Dərdimi bir kitab hazırlamışdı. Mən də ona bir cavab yazdım. Axırda dedim ki, tribunalar sənin əlində idi. Sən babşı millətin dərdini danışa bilərdin. Bana dedi ki, Bacıoğlu yaman məni deyir, bağladın. Əziz Dədəl Əsgər qrupunun üzvləri, mən yaradcılığımın dəndə, nə bilim, belə dəyər verdiyinizə görə, qiymət verdiyinizə görə çox təşəkkür edirəm. Bir də mən ana mövzusu mənim üçün həmişə çox nətər deyim, belə müqəddəs olub deyimi, ən çox vaxtımı deyim, şeiriyyatımı ona həsr eləmişəm. Bütün məni dinləyənlərin hər birinə təşəkkür edirəm. İradlarını bildirən dostlara iki dəfə təşəkkür edirəm. Çox düz deyirlər. Bütün poeziyada niyə bizim qrupda gözəl şairlərimiz var? Nəyə görəsə Qılmanın şeirlərinə toxunmaq olar. Ondan sonra Maksim müəllimin şeirlərini. Zərər yoxdur, bu ənənə halını aldı. Deyim ki, demirəm sevincək oldum, biraz yəni də xəcalətli oldum keçsin qarşımızda. Bəlkə də kimlər üçünsə söz yığnağı ola bilər, kimlər üçünsə poeziya ola bilər. Nə bilim, mən həyatda üç şeyə çox bağlıyam. Təbii ki, hər biriniz kimi, mən də sizlər kimi, övlad başqa şeydir övlada. Sonra həyatda ağacım quruyanda pis oluram. Bir də şeirim çox itirirəm. Doğrudur, çox itirirəm. Bir də baxsan, bu maşından o maşına düşəm də, nə bilim. Bir də baxsan ki, iş yerində elə əl yazması, baxır, sonra axtarıram, tapa bilmirəm, itirirəm. Belə.
Bir daha akşamınız xeyir olsun. Daha fikrimi tamamlayıram. Köçen köçtü, talandı yurt. Gariplik torpağa kaldı. Bir de elin qayıtmağı kim bilir nə vağa kaldı. Şehlendi, garipsedi tək. Kimisə gözləyən çiçək. Arxadan yaylıq yerləmək, ağ çalmağı, çalmalı dağa kaldı. Gözləri yarı yuxulu, sükutu ölüm qoxulu. Köçün ardınca sıxılıb. Köçün ardınca sıxılıb ağlamaq ocağa kaldı. Yağmalandı yurt deyilən, oxlandı igid deyilən, bizə də ümid deyilən Tanrıya, Allaha kaldı. Elin göyçə dönmək kim bilir nə vağa kaldı, kim bilir nə vağa kaldı. Bax, deyəsən sabaha kaldı, deyəsən sabaha kaldı, bizə böyük ümidlər verir. Bizim aşağı şorca kəndi demək tarixə düşdü. Son zamanlar bizim şanlı ordumuz artık kəndin ortasında gəzirlər. Tez-tez de bu erməniləri vahimə basıbdı. Keçən dəfə bir bazı erməni dün de bilirəm. Keçən dəfə onların bir saytına baxıram. Aşağı şorca da erməni qadındı. Nə saxlayır? Deyir ki, Türkler deyir, o Keyti dağının döşüne gelenden beri deyir, inek de südü vermiş. Ona göre de ben nikbinem ve inanıram ki, biz göyçemize kaydarız. Allah sizleri var eləsin. Dede Əsgər ruhu şad olsun. Biz de elimizden ne geldi bunları dedik. Sabahınız xeyir, Dede Əsgər 200 WhatsApp grupunun değerli üzvləri. Bugün hörmətli Araz Bey, Tofiq müəllimi şehirlerini Qrup üzvlərinə təqdim edib. İstirahət günüdür. Doğrudan da bu çox yaxşı praktika oldu. Qrup üzvləri, şairlərin, şeirlərinin araşdırılması. Demək, Dahi Nizami yazırdı ki, itən gənclik sorağı ilə qocalar yer süründükcə büküldü bel. Bu mümkünmü ömür daim cavan keçsin? Tofiq müəllim, mümkün deyil de, ömür daim cavan keçmir. Şiirlərinizdə yaxşı poetik ifadələr var. Yəhərsiz, yüyənsiz, kəhər. Orada büyük bir sürətdən gedir söhbət. Əgər yüyən və yəhər varsa, kəhərin sürəti aramlı olur, nizamlı olur. Bu isə bir dəli bir kəhərdən gedir söhbət. Yəni, sürətdən gedir. Sürətindən ötüb keçən gəncliyi Yəni, yüyənsiz, kəhərsiz, kəhərlə müqayisə çox yaxşı yerinə düşür. Bir bənd də var idi, qəfəs boşdu, quş da ötər idi. Yəni, o quş gəncliyə mən bənzədirəm, qəfəs də boşdu. Boşdursa deməli, ötər gəlib gedəcək. Qəfəs boş olmasaydı, gəncliyi orada saxlamaq olardı. Yaxşıdır bu ifadələr. İndi o bir şeylərinizi də oxuduqca öz fikirlərimi bildirim. Çoxdandır mən. Bu işlərə qoşulmadım, kitab mani olmadı, əksinə kitaba görə deyək ki, şeirlərin araşdırılmasına vaxt tapa bilmədim. Qələminiz uğurlu olsun, it olsun. Salam, hər vaxtınız xeyir olsun, Dədə Əsgər 200 qrupu. Hər birinizi salamlayıram. Tofiq Abdullayev, çox sağ ol, Tofiq müəllim. Alqayt müəllim, həmişə sənin şeirlərinə qiymət verir və bəyənirdi. Doğrudan, siz də çox sağ olun ki, harada, hası məclisi olub həmişə, Alqayt müəllim haqda yüksək səviyyədə onun şeirlərini. Bu gün də eşitdim, bu qrupda çox sevindim. Tofiq müəllim, sizə can sağlar arzu edirəm. Allah canınızı sağ eləsin. Aşıxanlar Alqayt. Qrup üzvlərinin hər vaxt xeyir olsun. Bugün mən də hörmətli Tofiq müəllimin şeirlərini oxudum. Bir neçəsini paylaşmışdılar. Onları da qrupda dinlədim. İnsan hisslərinin, duyğularının Səmmi ifadəsi var bu şiirlərdə. Elə birinci təqdim olunan şiirdə Ay gənclik illərim, harda qaldınız sualı hər bir orta yaş dövrünü keçən adamı düşündürür. İllər nə tez gəldi, niyə gəldi, gənclik harda qaldı və bu hissləri, bu duyğuları poeziyaya çevirmək
onu başkalarına da çatdırmaq bir qabiliyyət istəyir və bu qabiliyyət də bu hünərdə Tofiq müəllimdə hiss olunur. Başqa şeirlərdə də həmin duyğular yaşayır. Bu taleyi bu baxtı insaf yazana qaldı. O xalq deyimindən gələn bir ifadə var ki, bəli, o insaf yazını yazana qalır. Hər şey taleyin ixtiyarında olur. Yaxud da başqa bir şeirində uşaqlığım səndə qaldı, neylədiniz bilim dağlar. Çox gözəl deyimdir. Bir də gözünü açıb görürsən ki, artıq uşaqlıq gedir, gənclik gedir. Bəs bu hanı o uşaqlıq? Hanı o dəcəl uşaqlığım? Hardadır? Var idi mi, yox idi mi? Yalnız insanın öz yaddaşında qalan hisslər, duyğulardır. Və bunu da Tofiq müəllim gözəl ifadə edibdi. Uğurlar arzulayıram. Hörmətli Tofiq Abdullayevin şeirlərində doğulduğu mühitdən irəli gələn o yurt həsrəti, dağlar intizarı çox geniş yer tutur. Bunlar çox yaxşı şeirlərdir. Hisslərin, duyğuların ifadəsidir. Eyni zamanda Tofiq müəllim deyir ki, mənim şeirlərimə tənqidi yanaşın. Bunu da mən alqışlayıram. Əslində, o yaxşı tərəfin hamı görüb, hamı bəhbət deyə bilər, amma müəyyən nöqsanlar da istər-istəməz yaradıcılıqda ola bilir. Bunu müəllifdən çox, bəli, oxuyan, dinləyən, tənqidi baxışı olan şəxslər söyləsə və əgər obyektiv söyləsə, bu da faydalı olardı. Bu şeirlərdə əsaslı bir nöqsan tapmaq yoxdur. Texniki cəhətləri yerindədir, ölçü, vəzin, hər şey məncə normaldır. Amma müəyyən məsələlər var ki, o sözdən sözə də fərq var. Onlara da məncə bəzən fikir vermək lazımdır. Məsələn, şeirin birində Tofiq müəllim deyir ki, o dağlar nə çəkir, tənhalar bilir. Tənhalar bilir, tamamilə yerindədir. Amma tənha sözündən daha çox o yurt həsrəti olduğuna görə biz hər birimiz o ilk yurt yerimizdən didərgin düşür. Qürbətdə yaşadığımıza görə, baxmayaraq ki, Azərbaycanın hər nöqtəsi bizə vətəndir. Ona görə mənim nəzərimdə o dağlar nə çəkir, qəriblər bilər, ifadəsi daha yaxşı səslənərdi. Məna ilə məzmun bir-birini daha yaxşı bağlayardı. Tofiq müəllim başqa bir şeirimizdə mənim o dağlara yazığım gəlir. Tamahkardır, iştahı dişindədir. Hər şey yerindədir bu şeirdə. Amma sadəcə olaraq o şeirdəki daxili bölgülər ki var, ya 4-4, 11 hecalıq belədir də, ya 4-4-3 şəkilində, ya 6-5 şəkilində. Bu şeirdə tamahkardır iştahı, tamahkardır 4, iştahı 3. Dişindədir 4 olur, heca sayı düzdür. Amma 4-4-3 şəkilində bölünmədiyinə görə bir anlıq elə bil ritim bir qədər pozulur. Bunlar əlbəttə ki, xırda məsələlərdir. Ən əsas cəhəti ondan ibarətdir ki, o sizin hissləriniz, duyğularınız burada öz əksini tapıbdır. Bir də bir məsələni qeyd eləmək istəyirdim. Deyirsiniz ki, mən şair deyiləm. Əslində, o fikri də qəbul eləmək də olar. Amma başqa bir məsəl də var ki, əslində, hamı şairdir. Hamının qəlbində o hisslər, o duyğular var və kimsə bu hissləri, duyğuları ifadə eləyir söz sənətinin nizamisinə, füzulisinə,
Aşıq Ələsgərinə çevrilir. Kimsə də öz elində, obasında müəyyən insanlar arasında tanınır. Kimsə də öz hisslərini, duyğularını sadəcə olaraq özündən başqa heç kimsiyə demir. Yalnız öz ürəyində, öz qəlbində bir dərinliyə, o içlaya axır və orada da tamamlanır. Amma mənim nəzərimcə hər bir istedad sahibi, söz demək qabiliyyəti olan insan öz şeirlərini çap elətdirməlidir, ətrafdakı insanlar oxumalıdır, bəyənənlər bəyənməlidir. Onlardan hansı gələcək nəsilə qalıb qalmayacaq, onu zaman göstərər. Sizə uzun ömür, can sağlığı arzulayıram, yeni yaradıcılıq nailiyyətləri qismət olsun və bir də ən vacibi ondan ibarətdir ki, qədim yurt yerlərimiz, o cümlədən də Göyçə mahalı da, Şorca kəndi də o düşmən caynağından xilas olsun və Allah Tala bizim hər birimizə yenidən o yurt yerlərini görməyi nəsib eləsin. Çox sağ olun. Çox sağ olun. Salman müəllim, təşəkkür edirəm. Bütün, üzr istəyirəm, demirəm, irad, təbii ki, hər şeyi qəbul edirəm. Çox təşəkkür edirəm. Təkcə vətən həsrəti deyil, bəzi şeir, müasiriyyə də bir şeir deyim. Yırtıcı dünyanı çapır çalayır, yaltağı duz kimi müdür yalayır, qarğa qırqır edir, meydan sulayır, bayquş yuvasında saraqdarlıq. İtirmişik göyçə kimi vətəni, bir xəbər yox, nə gedəni, gələni. İtirmişik göyçə kimi vətəni, bir xəbər yox, nə gedəni, gələni. Kimə deyə yürəyimizdən keçəni, yayın ortasında qar axtarırıq. Ay Tofiq, gör hansı zəmanə gəlif, dözmürəm, dərtlərim bağrımı dəlif, məhəbbət göylərə çəkilib gedif, indi internetlə yar axtarırıq. Maraqlıdır. Və Tofiq müəllim, çox sağ olun. Əslində, hər bir şair öz zamanının övladıdır və öz zamanında olan yaxşı pis cəhətlər onun şeirlərində öz əksini tapıb tarixləşməlidir. Gələcək nəslə bir salnamə kimi yadigar qalmalıdır. Bu mənada mən də hesab eləyirəm ki, şairin şeirlərində ictimai məzmun, yaşadığı dövrün ağrısı, acısı, müsbət mənfi cəhətləri öz əksini tapmalıdır. Çox sağ olun. İndi də internetlə, bəli, internetlə qız axtarmaq, müxtəlif cür küsurlu cəhətlər də var da inkişafla bərabər var olur. Salam. Bütün qrup üzvlərini salamlayıram, Əhməd Qəşəmoğlu. Mən də Tofiq müəllimin şeirlərini oxudum. Bilmirəm, biz Tofiq bəy sizinlə tanışıq, yoxsa tanış deyilik həyatda. Amma belə nəsə səsiniz tanış gəldi mənə. Deyim ki, şeirlər məni çox maraqlı gəldi. Və elə ona görə də fikrimi bildirmək istədim. O şeirlərdə belə bir milli ruh, milli kolorit var. Oxuduqca Göyçə daha da doğmalaşır. Yeri gəlmişkən onu deyim ki, təbii ki, Göyçə həsrəti mənim sinəmdə həmişə var idi. Amma bu qrupa gəlməyim çox belə məni daha da Göyçəyə köklədi. Mən özüm Babək rayonundan olub böyümüşəm, sonra Bakıda, Moskvada yaşamışam. Deməli, o Göyçəni mənə doğmalaşdırdı bu qrup. Və Tofiq müəllimin də böyünləri oxuduqca o şeirlərini, Göyçə havası bir az da mənə artıq belə vurdu. Tofiq müəllim deyir ki, bir az tənqidi yanaşıyam bu məsələlərə, mən də onun tərəfdarıyam. Burada biz Dədə Ələsgər adına olan bir ocaqdır. Burada hər tərəfli şeirləri biz müzakirə edəməliyik. Yoxsa bir azdan keçəndən sonra elə burada hamı bir-birini tərifləyər, onda o Aşıq Ələsgər ocağının tələflərinə uyğun olmaz. Dediyim kimi, bu şeirlərdə məndən əvvəl də
deyildi. Çox gözəl bizim bu qrupun üzvləri. Çox müsbət tərəflər var. Çox. Yəni o da məni burada yəni dedim imkan verdi ki bu şeirlər barədə fikrimi deyim. Amma tənqidim də var. Belə ki səhər-səhər o yayılan şeyləri oxuyandan sonra mən ümumiyyətlə fikir bildirmədim. Səhər-səhər oxudum, dedim ki qoy səhər bir belə mənfi fikir deməyim. Amma sonra Tofiq bəyin öz o dilindən o şeyləri eşidəndə fikrim dəyişdi. Sonra oxuduğu şeyləri daha çox xoşuma gəldi, deyim ki. Daha çox məni bir şair kimi cəlb elədi. Burada yaxşı tərəf odur ki, doğrudan şeirlər çox səmimidir. Doğrudan çox ürəkdən gəlir. Doğrudan hiss edirsən ki, bu müəllifin qəlb aləmi zəngindir. Bu aləmin qəlb aləmi bir gözəl insan qəlbidir. O hiss olunur. O nəfəsdən, şeirdən hiss olunur. Amma mənim bir təəssüf hissi də burada çulğadır ki, Tofiq müəllim vaxtında şeiri çox sevməyib. Allah o təbi verib, o gözəl təbi olub, amma fikri daha çox şeir yanında olmayıb. Başqa tərəflərdə daha çox olub, şeirə biraz belə ikinci o dərəcədən baxıb, şeir də əsas şeydir ki, o dəqiq onu hiss eləyir. Ona bir balaca ki, kiçik ögeyliyə elədən ən o nazlı xanımdan da nazlı bir şeydir şeir. Şeir o dəqiq onu hiss eləyir. Və Tofiq bəyin başı qarışıbdır dediyi kimi dövlət işlərinə, bilmirəm harada, nə işində çalışır. Amma şeirə biraz dediyimiz kimi də ögey baxıb. Ona görə Tofiq müəllim mənim gözümdə çox istedadlı, çox qabiliyyətli, həvəskar şairdir. Peşəkar şair ola bilməyib. Peşəkar şairlik nədir? Peşəkar şair odur ki, ya onun şeirlərində mövzular təzə olur, ya da mövzu köhnədirsə, xeyli yeni tapıntılar olur sözlərdə, yeni obrazlar olur, yeni keçidlər olur. Bu mənada dediyim kimi, o bir vaxt şeir aləminə bir qədər bicanəlik Tofiq müəllimi çox dedim o böyük istedadını, təbini o həvəskar çərçivəsində saxlayıb. Amma bunları demək elə bilərdim. Amma bu qabiliyyət var. İndi əgər özünü bir qədər əgər işləri elə yerdədirsə onları sahmanlayıb təzdən özünü şeirə həsr eləsə, çox gözəl şeirləri mən bilirəm ki, var və hiss edirəm ki, o istedad tükənməyib. O istedad hələ deyək ki, belə çağlayan vaxtıdır və özünü deyək ki, tamamilə şeirə həsr eləsə, tamam başqa şeirlərin biz şahid olarıq. Ona görə Tofiq müəllimə təbrik edirəm. Gözəl bir insanla bu şeirlər vasitəsilə mən tanış oldum. Amma bu belə deyək də, o həvəskar şeiri dediklərimdə də bir neçə yaxşı ifadələr, yaxşı yanaşmalar var. Amma epizodikdir, azdır. Məsələn, təndir şeiri çox xoşuma gəldi. Yeri gəlmişkən deyim ki, o təndir şeirini deyirsiniz, Salyanlı qız. Təqribən mən bildim onu kim götürər. Çünki belə şeylər mənim də həyatımda olub. Və bir də baxsa, mənim bir şeirimi bir dəfə bir qız yaymışdı öz adına. Zəng elədim, tapdım onu. Dedim ki, bu nə məsələdirsə, mənim şeirimi niyə paylaşıbsınız öz adınıza? Dedi, bağışlayın, o şeirə mən o qədər aşıq olmuşdum. Elə bildim özümün şeirimdir. Mən də dedim, ta da belə olmaz da xanım. Ona götürdüm bir 10 il qabaq, başqa kitabımda çıxan o şeirin üzünü göndərdim ki, axı, bu belə ayıbdır. Bu xanımlarda belə şeylər var. Hətta bəziləri, bir xanım bir dəfə bir neçə şairin hərəsindən bir şeir uğurlanmışdı, bir kitab bıraxmışdı. Ona görə bu şeir kitabınızı, Salman müəllim düz deyir, yaxşı bir kitabınızı tərtib edeyim və bu, siz doğrudan da gözəl bir maraqlı kitabınız olar. Orada da həmən şeiri də verin və qeyd edin onu bir bundan bağlı. Sizə böyük uğurlar arzulayıram. Bağışlayın, çox uzun danışdım.
Her vaxtınız xeyir olsun, hörmətli Dədə Ələsgər qrupunun üzvləri. Tofiq müəllimi salamlayıram. Bugünkü gün onun doğrudan da şiirlərini oxumaqla feyziyab olmaq çox ləzzət verir bizə. Tofiq müəllimin şiirlərinlə mən əvvəldən də tanış idim. Özü də maraqlıdır ki, onu o özünü heç vaxt şair adlandırmır, həvəskar da adlandırmır. Elə belə, zarafata mırta yazıbdır deyir. Amma çox gözəl şiirləri var, çox ləzzətlidir. Həm də maraqlıdır ki, o bu şiirləri onun öz dilindən eşitmək xüsus ləzzətlidir. Tofiq müəllim, bol-bol arzular, can sağlığı, yaradıcılıq da ki, bir həvəsdir. Bunda da sənə daha böyük uğurlar arzulayıram. Yadında mı bir dəfə bir şiirinə mən bir sual verdim. Şiir belə idi. Elin dərdini çəkmək dağda ozana qaldı. Dedim, dağın dərdini kim çəkməlidir? Dedin ki, dağın dərdini çəkmək də elə dağda çobana qaldı. Çox maraqlı şiirlər var, çox maraqlı, təsirlidir. Allah, yenə deyirəm, keyfini saz eləsin ki, belə şiirləri çox yazasan. Sağ ol. Axşamın xeyir olsun, Dədə Ələsgər 200 qrupun üzvləri. Hər biriniz ürəkdən salamlayıram. Mən də hörmətli Tofiq müəllimin şiirlərinə qulaq astım. Doğrudan da çox zövq aldım. Həqiqəti bilmirdim ki, Tofiq müəllim bu dərəcədə məsələn, şiirləri var. Mən də arzu edirəm ki, gələcəkdə kitab halına düşsün. Yəni, nəşr olunsun onun şiirləri. Həqiqətdə ona da ehtiyac var, mən elə düşünürəm. Uğurlar, bol-bol uğurlar arzulayıram Tofiq müəllimə. Allah sizi var eləsin Tofiq müəllim. Doğrudan da sevinirəm ki, yəni sizin kimi həm ziyalılarınız var, həm də ki, belə şair təbli bir el oğlumuz var. Allah sizi var eləsin. Tofiq müəllim, axşamınız xeyir olsun. Mən biraz bu xəstəliyimlə əlaqədar çox danışa bilmirəm. Amma səhərdən kitablara da burada yazılanlar yox. Kitabdan birbaşa sizin şiirləri oxumaqdan doymuram. Zövq alıram. O şiirlər ki var, mənim ürəyimi titrədir. Bütün o yəhərsiz, yüyənsiz atlara, minib bax o dağlara, o yerli dərələrə, o qayalıqlara, o xıram dediyimiz şairə qırağınla yuxarı sorcuya doğru. Elə aparır məni. Ya Tofiq müəllim. Nə qədər gözəl şiirləriniz varmış. Xəbərim olmuyor mənim. Niyə bunu bilə bizdən xəlvət saxlayırsan? Allah sənə ömür versin. Yaz, yarat. Qoy. O nə dərdim? O qalır da, o qalır xatirə. Elə nə qalır, onlar qalır. Ay, Tofiq müəllim. Möhkəm can sağlığı arzulayıram. Bağışda çox danışa bilmirəm. Oxumağa başlasam, heç nəfəsim çatmaz. Gərək onda bütün o şiirləri yarımçıq qoymaq olmaz. Gərək oxuyasam. Mən amma səssiz özüm üçün hamısını oxuyuram. Allah can sağlığı versin Maksim müəllim, dəyərli, ziyalı, gözəl insan. Düz deyirsiniz, bizim o keçdiyimiz, o uşaqlığımız keçən yerlərdir. Küpə bulağı, uzun günük, yerli dərə, tərsə yaylağı. Özüm buraları sizi daha yaxşı tanıyırsınız. Mən bugün qrupda iştirak edənlərin hamısına təşəkkür edirəm, hər birinin qarşısında baş əyirəm. Axşamınız xeyir, hörmətli Dədə Ələsgər qrupunun üzvləri.
Bugün həqiqətən Tofiq müəllimin şiirlərindən çox zövq aldıq və müzakirələrdən də göründüyü kimi hamının ürəyincə oldu. Həqiqətən çox gözəl şiirləri idi. Xüsusən Tofiq müəllimin öz ifasında daha gözəl səslənirdi. Daha belə deyək, ürəyimizə yağ kimi yayılırdı. Çox sağ olsun Tofiq müəllim. Və digər yoldaşların da dedikləri kimi arzu edək ki, Tofiq müəllim bunları bir kitab halına salsın, kitab şəklində çap olunsun və geniş oxucu kütləsinə yayılsın. Bu mütləqdir Tofiq müəllim. Elə buradan bütün yoldaşların adından sizdən belə deyək, rica edirik ki, özünüzü həvəskar şair hesab eləməyin, çox gözəl şeirlərdir. Bu şeirlərin çapına nail olmaq lazımdır. Bir daha sizi alqışlayıram. Sizə yaradıcılıq uğurları, həyatda can sağlığı arzulayıram. Çox sağ olun Tofiq müəllim. Bir daha alqışlar olsun sizə.